Ukraynanın Müdafiə Nazirliyi fevralın 24-dən martın 6-sına də olan müddət ərzində Rusiyanın itkiləri barədə məlumat yayıb. Bu barədə Ukrayna Müdafiə Nazirliyinin Facebook səhifəsində məlumat verilib. Bildirilib ki, hərbi əməliyyatlar nəticəsində Rusiya Silahlı Qüvvələrinin 11 minindən çox hərbiçisi öldürülüb. Rusiya ordusu həmçinin 285 tank, 985 piyadaların döyüş maşını, 109 artilleriya qurğusu, 50 reaktiv atəş sistemi, 44 hərbi təyyarə, 44 hərbi helikopter 447 hərbi avtomobil, 2 sürət qateri, 60 yanacaq çəni olan avtomobil, 4 əməliyyat taktik səviyyəli pilotsuz uçuş aparatı itirib.